Başlayıram o videoyu Allah'a razı olsun ki, Allah sevməyən şəhidlərimizi rəhmət eləsin. Bugün üçün də mənim bir zamanlar, yəni iridir, onun mələsindən cəm olmuş hamısı. Allah Teala yəni cəm şəhidlərimizi rəhmət eləsin. Əlbəttə ki, bu torpaq sözü çox müqəddəsdir. Quranda bir ayə toxunmaq istəyərdim ki, Quran-ı kəndə belə bir ayə buyurur ki, heç vaxt müsəlman xanın qan tömək yəni sahibdir. O vaxt qan tökə bilərsin, onun namusu təcavüz olar və torpağa getmiş olar. İnşallah torpaqla yəni namus bir yerdə olanda, buna torpaq onda şəhadət edir və Allaha qoşurlar. Allah cənnəmizə rəhmət eləsin. Mən Abbasov Firudun Əhmədoğlu. Bugünkü gün Suqovşanın azad olması uğrunda canlarına keçən şəhidlərimizin ildönümünə təşrif buyurmuşuq. Uca Allahdan hər birinə rəhmət diləyirik. Canlarını vətən uğrunda verən şəhidlərimizin ruhları daim qəlblərimizdə yaşayacaqdır inşallah. Onların müqəddəs xatirəsi həmişə əziz tutulacaqdır və onlar heç zaman xalqımızın yaddaşından silinməyəcəkdir. Allah cəmi Qarabağ müharibəsində, ikinci vətən savaşında canlarına keçən şəhidlərimizə qəngər rəhmət eləsin. Eləcə də Suqovşanın azad olunmasında canlarına keçən şəhid mərhumluq və qardaşımız Anar Eyvazoğlu da ruhun şad eləsin. Allah sizlərdən razı olsun. Dar edib düşmən üçün meydanı aslanlarımız, dar edib düşmən üçün meydanı aslanlarımız, yaşadır, yaşadır şanlı Azərbaycanı. Aslanlarımız. Axırda siz də o aslanlarımız sözünü siz də deyin inşallah. Dar edib düşmən üçün meydanı, yaşadır şanlı Azərbaycanı. Siz bilirsiniz nə üçün düşmənə qalib gəlirik. Siz bilirsiniz nə üçün düşmənə qalib gəlirik. Başı üstündə tutur Qur'anı aslanlarımız, girir hər bir döyüşə Allahın izni ilə, axıdır torpağı üçün qanı aslanlarımız. Sakit ol bəsli daha Azərbaycanımızın bayrağı, yenidən dalgalanır bayrağı həmən yerlərdə. Edib azad nə qədər ünvanı aslanlarımız döyüşür. Durdu Azərbaycanımın əskəri söndürdü qəfəsi. İgid əskərlərimin coşa gəlibdir həvəsi. Eşidərsən ki, könül azad olub torpağımız, Şuşada dalgalanır şanlı gözəl bayrağımız. Ey Azərbaycanım, dilim deyər bəyan ola, dilim deyər bəyan ola, şuar-ı insican ola, bu hicrətin tamam ola, şəhidlərə salam ola, şəhidlərə salam ola, şəhidlərə salam ola, şəhidlərə salam ola.
Şəhidlərə salam ola, şəhidlərə salam ola, şəhidlərə salam ola, şəhidlərə salam ola. Töküldü cəbhələrdə qan, töküldü cəbhələrdə qan, şəriət oldu cavidan, buyurdu sahibi zaman, şəhidlərə salam ola, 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 şəhidlərə salam ola. Şəhadətin səfası var, şəhidlərə salam ola, şəhidlərə salam ola, şəhidlərə salam ola, şəhidlərə salam ola. Şəhadətin səfası var, şəhidlərə salam ola, şəhidlərə salam ola, şəhidlərə salam ola. Yada salani sanara, anar aldı hemen kanı, şehitlere selam ola, şehitlere selam ola, şehitlere selam ola. Yanır vatan şeyhları, yanır vatan şeyhları, gelir vefa sonra Əbəl fəzin qonaqları, şəhidlərə səlam ola, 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 şəhidlərə səlam ola. Canım məyər şəhid olar, Qarabağa gedən bilər, ki ölməyib Hüseynçilər, şəhidlərə səlam olar, şəhidlərə səlam olar, şəhidlərə səlam olar, şəhidlərə səlam olar. Yavşin, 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 münasibətilə Azərbaycan xalqının Türk dünyasına bu şəhidin ailə...
bu gələn səs qardaşımız Əbəl Fəzlin səsidir. لقد حق القول على أكثرهم فهم لا يؤمنون إنا جعلنا في أعناقهم أغلالا فهي إلى الأذقان فهم مقمحون وجعلنا من بين أيديهم سدا ومن خلفهم سدا فأغشيناهم فهم لا يبصرون وسواء عليهم أأنذرتهم أم لم تنذرهم لا يؤمنون إنما تنذر من اتبع الذكر وخشي الرحمن بالغيب لا أن يخلق مثلهم بلى وهو بلى وهو الخلاق العليم إنما يقول له كن فيكون فسبحان الذي بيده ملكوت كل وإليه ترجعون ملكوت كل شيء وإليه ترجعون صدق الله العلي